Vəkillər Kollegiyası və Femida Könülləri Təşkilatı İctimai Birliyi arasında birgə əməkdaşlıq haqqında memorandum imzalandı. Memorandumun məqsədi birgə fəaliyyətin təşkili, hüquqşünaslıq ixtisası üzrə təhsil alan tələbə və məzunların peşəkar hüquqşünas kimi hərtərəfli inkişaf etməsinə dəstək verməkdən ibarətdir. Görüşdə çıxış edən Vəkillər Kollegiyasının sədri Anar Bağırov rəhbərlik etdiyi qurumun fəaliyyəti, görülən işlər barədə məlumat verdi. Sədr dövlət başçısının təşəbbüsü və təşviqi ilə ölkəmizə geniş vüsət alan könüllülük hərəkatının önəmindən bəhs etdi. Bildirdi ki, Femida könüllüləri ilə əməkdaşlıq çərçivəsində könüllülərin vəkil qurumlarında təcrübə keçmələri üçün hər cür şərait yaradılıb. Onların formallıqdan tam uzaq, yeni model təcrübə proqramları vasitəsilə təcrübi bilikləri artırılacaq. Femida könüllüləri təşkilatının sədri Nilgün Məmmədova birgə əməkdaşlığın önəmindən danışdı. Təşkilatın gələcək hədəfləri barədə məlumat verdi. Vəkillik sahəsində könüllülərimiz yenə də mərhələli şəkildə step 1 və step 2 mərhələləri üzrə vəkil bürolarında, vəkillər kollegiyasının akademiyasında, aparatında, həmçinin hüquqi yardım mərkəzində fəaliyyət göstərə biləcəklər. Düşünürəm ki, bu proses gənclərin ümumi vəkillik sahəsinin marağının artırılmasında, onların gələcək peşəkar kimi bir mütəxəssis kimi yetişməsində, həmçinin ədalət mühakiməsinin effektiv təşkilində böyük rol oynayacaq. Bundan əlavə memorandum vasitəsilə biz Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının elmi metodiki bazasına çıxışımız vasitəsilə həm birgə layihələr, konfranslar, təlimlər keçirəcəyik. Dəyərli vəkillərimizin bizim təlimlərimizdə, layihələrimizdə iştirak etməsi düşünürəm könüllülərimiz üçün çox faydalı olacaq. Sonda Anar Bağırov könüllülərlə təcrübələrini bölüşdü. Onları maraqlandıran sualları cavabladı.